Bugün ömrümüzün hoş günüydü. Dünyaya geldiğin gündü kardeşim. Qabaqki kimi. Ömrümə gəl yenə, indi qardaşım. İndi çox çətindir doğmalar üçün. Məzarın önündə təbrik söyləmək. Baş daşında olan cansız rəsminə. Olmur can sağlığı arzu eləmək. Yuxumda görürəm, gəlmisən evə. Kaş ki bu yuxular tam gerçək olsun. Bu ilki ad günün cənnətdə oldu. Cənnətdə ad günün mübarək olsun. Ad günün mübarək, şəhid qardaşım. Atanın, ananın qəhrəman oğlu. Uzaqda olsan da atanadan, qəlbində yaşayar hər zaman oğlu. Bacılar əlində seç dəstəsi. Sənin məzarına gəlir qardaşım. Qardaşın baxanda cansız məzara. Yoxluğun qəlbini dəlir qardaşım. Şəhadət şərbətin içəndən bəri. Cənnətə yol alıb köçəndən bəri. Hər kəsin qəlbinə yazıldı adın. Şəhidlik yolunu seçəndən bəri.